Niye? Hele bir de siz çıkıp indi cemaate deyirsiniz. Cavan Şirmen'im, aynı zaman çok sağ olun Zengiz'e göre. Cavan Şirmen'im çok bile absürt sözünüze indi. Yok hep bilirsiniz. İkiyi sizinki mi? Bir dakika Cavan Şirmen'im. Başa düşmürler. Burada bir adam bana yazıp ki, Firuze Hanım bir televizyon açırıq, birinde Yaşar Nuri'nin kızı ağlayır, birinde Firuze İbadova ağlayır. Biz ayı 300 matı işleyenler neylesin? Vaktinde gelip kazan doldurup pullar kazanmış toylardan. Ne vergini ödemişsiniz, ne bir şey. Ödemişik, vergini de ödemişik. 100 mat vergi olmur da Cavan Şirmen, ben bilirim yo, ödemişsiniz. Siz kaldıran... kazandığını ödeseydiniz, siz Rolls Royce sürmezsiniz. Herkes kazandığını ödemir, bir de kulağız. Ben Rolls Royce'u almak için ben bağımı satmışam, evimi satmışam. Ama o bağı kazanmak için neylemiş? Kardeş, ağzından ölmeliydi. Rolls Royce süren yoktu. Kurban olmuyor. Rolls Royce bu ne demekti? Ayıp diye böyle söhbətleri eləmir. Xahiş edirəm. Baxın, xalqın sözü deyil. Rolls Royce'la sürməliyəm, ikisini, üçünü birdən sürməliyəm. Niye sürməliyəm? Onda... Ona görə ki, mənim sənətim də böyükdür, özüm də böyüyüm, 50 ildir mən xalqıma xidmətimə... Bu xalqın bir dəqiqə. Xalqıma xidmət edir. Nə tər ola bilər ki, İbrahim Tatlıses'in 9-dan təyyarə soğusun? Yavaş danışaq, onu gəlin. Necə ola bilər İbrahim? Bir dəqiqə, olar sizə bir söz deyim. Sizdən artıq bu ölkədə əziyyəti olan insanlar da var ki, alim necə xeyri? Yox, bir dəqiqə, toy oxumusunuz da Cavan Şirmənim. Haçan konsert vermiş Seyidəli Sarayında? Bir dəqiqə, haçan konsert vermişsiniz? Mən Şəfa stadionunda 10 min adamı konsert... Haçanınızı yığmışsınız, düzdür, xərclərimi üstəcəb eləmişsiniz. Amma bugün deməməliz ki, mən 3 dənə Rolls Royce sürürüm. Onda mən qazi ailəmizə nə deyim, nə deyim olaraq onda mən? Mən nə deyim olaraq, xaracəni qaçıb oyun göz, bir dəqiqə. O sarayda konsert verən fonoqram oxumur. Şəfa stadionunda 10 min adam olub, video diski deyəydin, gətirəydim. Mən bir şey deyərdim. İndi söhbət gedir ondan yox, söhbət ondan gedir ki, bugün cəmaat deyir ki, bu efirlərdə ağlaşma qurmuşsunuz, insanlardan pul istəmiş, insanların sizə verəcək, sizə niyə kömək eləsinlər ki insanlar, amma siz... Başa salın ki, siz insanlardan kömək istəmirik. Siz devlətimizdən və ya adiyyəti yerlərdən istəyirsiniz. Siz bunu deyin. Bunu açıqlayın ki, cəmaat qıcıqlandırmaz. Firuze xan, mənə tərifləmək lazım deyir bu evdə. Mənim yaradçılıq gecəm deyir, qurban ol. Buyurun. Siz sakit diyanırsınız və insanlar sıqınıyırlar. Onu da siz bayaq dediniz. O başqa kanal müqayisəli və görüntü görəndə helə söhbət çıxır.